Qadınlarımız üçün vacib olan müayinələr hansılardır? Təbii ki, bu müayinələrdə ən əsası uşaqlı boynu skriningində pap smear testidir. 21 yaşından yuxarı cinsi həyatı olan qadınlarımız pap smear testi verməlidir. Digər tərəfdən insan papilloma virusu testi 30 yaşı üzəri qadınlarımızda da bu testin aparılması tövsiyə olunur. Ultrasəs müayinəsi ildə 2 dəfə aparılacaq ən sadə müayinə metodlarımızdan biridir. Digər tərəfdən süd vəzlərimizə gələriksə, 30 yaş üzəri bütün xanımlar ildə bir dəfə süd vəzlərini ultrasəs müayinəsini icra etməlidirlər. 40 yaş üzəri isə mütləq şəkildə ildə bir dəfə mammoqrafiya icra olunmalıdır. Hormonal testləri nə vaxt aparırıq? Hormonal testlər daha çox şikayətlərə bağlı olaraq icra olunur və ginekoloq tərəfindən tövsiyə olunur. Aybaşı pozğunluqları, sonsuzluq, menopauza və s. bu kimi problemlər zamanı hormonal pozğunluqları şübhə yaranarsa, o zaman bu müayinəmizi icra edirik. Sağ olun.